Salam hörmətli izləyicilər. Bugünləri demək sizinlə elektrolitik dissosiasiya bölməsi üzrə 141-ci sualdan davam edəcək. 141-ci sualda deyir, aşağıdakı reaksiyalardan hansının qısa ion tənliyi, kalsium 2 müsbət ionu, yəni ki, bu ion tənliyini yazaq. Deyir ki, 141-ci sualdan başladıq. Burada deyir ki, kalsium müsbət 2 ionu, bir də SO3 mənfi 2 ionu birləşərək kalsium karbonat maddəsini əmələ gətirib. Burada görürsünüz, məsələn, A variantında karbon qazı mövcuddur, dissosiasiya etməz. Yəni, bizə lazım olan karbon SO3 ionunun olduğu hissə. Buradakı, demək, A variantında karbonat var. Sadəcə kalsium karbonat burada gördüyünüz kimi çöküntü olduğuna görə ionlara dissosiasiya etməz. A variantında ona görə yaza bilmərik. Yəni ki, A variantında görürük ki, yazıb kalsium karbonat plus SO2 plus su. Burada SO3 ionu da yoxdur, kalsium ionu da yoxdur. Demək bu A variantı olmayacaqdır. Çünki bunların heç biri ionlara parçalanmır. Yəni SO2 qaz halında da ionlara parçalanmaz. Kalsium karbonat da ki, bərk halda da olmaz. B variantında da oxşardır. C variantına da baxsanız görəcəksiniz ki, burada ümumiyyətlə karbonat ionu ilk məhsullarda yoxdur. D variantında isə görürük ki, kalsium xlor 2 plus natrium karbonat. Ki burada əmələ gəlir kalsium karbonat plus natrium xlor. Artıq burada görürük ki, natrium ionu, kalsium karbonat ionu, kalsium ionu, xlor ionu bu tərəfdə oxşar ionlar ixtisar edəcək. Yəni bu qalacaqdır nəticədə. Bu da D variantına uyğun gəlir 141-ci sualda. 142-ci sual. 142-ci sualda nə deyir bizə? Demək, deyir ki, natrium sulfat və kalium nitrat. Natrium sulfat və kalium nitrat duzlarıdır. Üzr istəyirəm. Kalium nitrat duzlarıdır. Burada gördüyümüz kimi hər ikisi qüvvətli metal və oksigenli turşu qalığından ibarət olan birləşmələrdir. Burada diqqət etsək, burada suyun elektrolizi baş verəcəkdir. Yəni H2 plus O2 alınacaqdır. Bunlar necə var? Məhlulda qalacaqdır. Ona görə də burada B variantına uyğun gəlir 142-ci sual. 143-cü sual. 143-cü sualda oxşar tiplidir. Sadəcə burada bir dənə oksigensiz turşu var. Deyir ki, natrium nitrat, kalium sulfat. Natrium nitrat, kalium sulfat və kalium xlorid götürülüb. İlk anda elektrodlarda hansı maddələr ayrılar? Gördüyümüz kimi bu oksigensiz turşu olduğuna görə oksigensiz turşu qalığı ilk öncə anodda ayrılacaqdır və katodda da ilk öncə hidrogen ayrılacaqdır. Çünki bunlar qüvvətli metallardır. İlk öncə ayrılan hidrogenlə xlor olacaq 143-də. Bu da ki, hidrogenlə xlor Y variantına uyğun gəlir 143. 144-cü sual. Kalium, natrium, SO4 və NO2 ionlarını saxlayan məhlul ilə ammonium, mis, barium, xlor və NO2 ionları saxlayan məhlulu qarışdırdıqda hansı maddə çökər? Diqqət edək. 144-cü sualda deyir ki, yuxarı hissədə kalium, natrium, ondan sonra SO4 və NO3 ionları verib. Aşağı hissədə də ammoniumdur, misdir, barium müsbət 2, mis müsbət 2, ammonium müsbət və xlor mənfi bir də ki NO3 mənfi ionların vermişdir. Yəni bu hissədə bu iki məhlul qarışdırıldığı zaman burada heç bir məhlul, yəni ki bariumdan sulfatdan başqa görürük ki barium sulfat ağ rəngli çöküntüdür. Artıq bunu siz
cədvəl ki var TQDK-nın kitabında, oradan əzbərləyə bilərsiniz. Bariumdan sulfat məhlullar bölməsindən də bilirik ki, bu hissə yəni ki söküntü verəcəkdir. Qalan ionlar yəni ki heç biri söküntü verməz. Kationlar anionlarla birləşərsə heç bir söküntü olmaz. Burada yalnız bu ionlar arasında yəni ki söküntü olacaqdır. Bu da ki Y variantına 144-dür. Uyğun gəlir. 145-ci suala baxıram. 145-ci sualda nə deyir? 145-də deyir ki, barium nitratla alüminium sulfat arasında gedən reaksiyon tam ion tənliyi hansı halda doğru göstərilmişdir? Bunu yazaq. Barium nitratla nə arasında? Alüminium sulfat arasında gedən reaksiyonun tam ion tənliyi alınacaq. Barium sulfat söküntü püydüz alüminium NO 3 3 dəfə. İndeksin 3 düşər burada. Sonra bunun tam ion tənliyini yazdığımız zaman burada barium müsbət 2 bu tənliyi də bərabərləşdirək. Demək bura 3 atacaq, bura 3 atacaq. Burada 2 düşər, bərabərləşər. Demək, burada 3 barium müsbət 2 plus 6 NO3 mənfi, yəni ki 3 fırısın 2, 6 NO3 mənfi plus 2 dənə alüminium ionu və 3 dənə SO4 mənfi 2 ionu vardır. 3 dənə barium sulfat söküntü halındadır və 2 alüminium müsbət 3 və 3 dənə, daha doğrusu 6 dənə NO3 mənfi şəklində burada olacaqdır. Oxşar ionlar ehtiyac yoxdur, bizdən tam ion tənliyini istəyir. Burada da ki 145-də artıq görürsünüz ki bu D variantına uyğun gəlir. Birbaşa belə baxışda tapmaq üçün də ki barium sulfatın söküntü olduğunu bilirik. Alüminium sulfatdır, barium nitratdır, alüminium nitratdır. Bunlar suda həll olduğuna görə bunları hamısını ionlara parçalamalıdır. A variantında görürük ki, alüminium nitratı bitov şəkildə, barium nitratı bitov şəkildə saxlayıb. Amma bunlar suda həll olanda ionlara parçalamalı idi. B variantında da həmçinin oxşar tipli görürük ki, alüminium sulfatı necə var elə saxlayıb, amma ionlara parçalanmalı idi. C variantında barium nitratı saxlayıb, o parçalanmalı idi. Y variantında alüminium nitratı saxlayıb, o parçalanmalı idi. Amma D variantında tam uyğundur 145-ci sualda. Yəni ki, birbaşa belə də tapa bilərik cavablardan. 146-cı suala baxaq. 146-cı sual hansı reaksiyada alınan normal duzun hidrolizindən turş mühit yaranır? Turş mühitin yaranması üçün zəif əsas qüvvətli turşu. Bu da ki, B variantında olacaqdır. Yəni ki, sinklə xlor arasında olan reaksiyada. Zəif əsas qüvvətli turşu olduğuna görə mühit turş olacaqdır. Turş mühit olacaqdır. Bu da B variantına uyğun gəlir. 147-ci sualda deyir ki, hansı sırada anionlar məhlulda elektrol zamanı reduksiya edicilik xassələrinin azalması ilə düzülmüşdür. Reduksiya edicilik, yəni ki, elektron vermə. Bildiyimiz kimi, ilk öncə oksigensiz turşular daha tez elektron vermək qabiliyyətinə malik idi. Daha sonra OH qrupu gəlirdi oksigensiz turşulardan və OH qrupundan sonra da oksigenli turşular. Bu da ki, A variantında gördüyünüz kimi elə ardıcıl olaraq bu şəkildə düzülmüşdür. Bu da ki, A variantına uyğun gəlir 147-ci sualda. 148-ci sual. 148-ci sualda nə deyir? 148-də deyir, hansı duzların suda məhlulların elektroliz zamanı məhlulda əsas alınır. Məhlulda əsas alınması üçün bu qüvvətli metal və zəif qüvvətli metal oksigensiz turşudan təşkil olunmalıdır. Çünki məsəl üçün deyək ki, kalium xloridin suda məhlulun elektroliz zamanı kalium burada kalium ionları mövcud idi. Qeyd etdiyimiz kimi xlor ionları mövcud idi. Bir də H və OH mənfi ionları mövcud idi.
Kalimiyonları OH'dan pasiv olduğuna görə iyonları. Ona görə birinci OH gedib reduksiya olunar. Sıradan çıxdı. Və həmçinin də xlor iyonları OH iyonundan daha tez oksidləşdiyindən xlor iyonları da sıradan çıxdı. Nəticədə məhlulda kalimlə OH iyonları qalır. Məhlulda kalim OH olur. Plus H2 plus xlor 2 qaza edilir. Daha əmsallaşdırmağa getmədim. Bu da ki, bizə burada əsas mühit lazım idi. Yəni, bu hissədə əsas vacib olan oksigensiz turşu qalığı və aktiv metalları götürməliyik. Bu da 2-4-də uyğun gəlir C variantına 148-də. 149-cu məsələyə baxırıq. 149-cu məsələdə bizə nə deyir? Deyir ki, tərkibində dəmir, argentium və plümbium iyonları olan məhlul elektroliz zamanı iyonlar hansı ardıcılıqla reduksiya olunacaqdır 149-cu sualda. Bildiyimiz kimi, burada ən pasiv metal argentiumdur. İlk öncə elektron almağa argentium gedər. Ondan sonra plümbium gedəcəkdir. Metalların elektrokimyəvi gərginlik sırasından artıq bunu bilirsiniz. Yəni, plümbium 2 müsbət və dəmir 2 müsbət iyonları gedəcəkdir. Burada bu A variantına uyğun gələcək 149-cu sualda. 150-ci suala baxaq. Oxşar tiplidir. Bunu özünüz həll etməyə çalışın. Yəni, metal aktivli elektrokimyəvi gərginlik sırasına əsasən yenə. 151-ci suala baxıram. Burada nə deyir? Deyir ki, hansı qrup duzlan hidroliz zamanı turş mühit yaranır. Bu zaman zəif əsas qüvvətli turşulardan ibarət olan bir cərgi olmalıdır. Zəif əsas qüvvətli turşu. Artıq mən bunları xatırlamalıyam ki, bunu suala cavab verə bilim. Bunun üçün də ilk öncə baxıram zəif əsas qüvvətli turşu olan mühitlərə. Bu da ki, Y variantında görürəm. Yəni, mis NO3, ondan sonra bir də ki, alüminium xlorid. Alüminium xlor. Yəni ki, əmsalları deyəcək. Burada da gördüyüm kimi, mis nitrat zəif əsas qüvvətli turşu, zəif əsas qüvvətli turşu. Bu da ki, 151-də D variantına uyğun gəlir. Daha doğrusu, Y variantına, üzr istəyirəm. 152-ci sual. 152-ci sualda hansı qrup duzların hidroliz zamanı qələvi mühit yaranır? Oxşar tiplidir. Sadəcə burada qələvi mühit yaranması üçün qüvvətli əsas zəif turşu mühiti olmalıdır. Bunun üçün də qüvvətli əsaslar və zəif turşulara baxırıq. Bu da Y variantının 152-də uyğun gəlir. Yəni ki, görürsünüz, burada natrium 2, daha doğrusu kalium 2S-dir. Sonra natrium 2SO3, yəni ki, kalium sulfid, natrium sulfid və natrium karbonat. Bunlar qüvvətli əsas zəif turşudan əmələ gələn duzlardır. Və mühit qələvi olar. Yəni ki, qələvi qüvvətli olduğuna görə mühit qələvi olacaqdır. Yəni, OH iyonların sayı daha çox olacaqdır. pH böyükdür, 7 olacaq. Bu da ki, 152-də Y variantına uyğun gələcəkdir. 153-cü sual. 153-cü sualda deyir, içərisində su olan 3 sınaq şüşəsinə birincisinə sink xlorid, ikincisinə natrium sulfat, üçüncüsünə isə kalium sulfat əlavə edilmiş və sınaq şüşələrinin lakmus kağızı salınmışdır. Lakmus kağızları hansı rəngə boyanır? Demək, 3 sınaq şüşəsi götürülüb. Sink xlorid, natrium sulfat və kalium 2S. Gördüyümüz kimi, zəif əsas qüvvətli turş. Zəif, daha doğrusu, qüvvətli əsas qüvvətli turşu. Qüvvətli əsas zəif turşu. Bildiyimiz kimi, qüvvətli əsas qüvvətli turşu hidrolizə uğramır və mühit neytraldır. Burada pH bərabərdir, 7 olacaqdır. pH bərabərdir, 7 olacaqdır. Zəif əsas qüvvətli turşuda isə pH qüvvətli turşu olduğunda mühit turşu olacaqdır. pH 7-dən kiçik olacaq. Burada pH böyükdür.
olacağıdır. Yani mühit, tur, neutral ve qələbi. Turş mühitdə lakmusun rəngi qızarar. Neutralda dəyişməz. Qələbidə isə göyərəcəkdir. Ona görə də burada 153-cü sualda Y variantına uyğun gəlir. 154-cü sual. 154-cü sualda nə deyir bizə? 154-cü sualda deyir ki, içərisində su olan 3 sınaq şüşəsi, bunu yenə həmin yuxarıdakı sualla oxşardır. 155-ci suala keçirəm mən. Hansı maddələr cütün məhlulda birlikdə qala bilər? O zaman qala bilərlər ki, onlar çöküntü əmələ gətirməsinlər. Qaz halında olan maddə əmələ gətirməsinlər. Az dissosiasiya edən maddə əmələ gətirməsinlər. Bu zaman yəni ki, bunlar birlikdə bir qabda qala biləcəkdir. Məsəl üçün, A variantında argentium xlor, ammonium xlorid, argentium nitrat. Görürəm ki, argentium xlor çöküntüdür. Yəni, argentium ionuna xlor ionu çöküntüdür. Sonra, barium hidroksid plus karbon qazı. Burada ən azından su alındığına görə və karbon qazı olduğuna görə, burada su alın, zəif dissosiasiya edən maddə olduğuna görə bu da getdi. Yəni ki, C variantı da olmaz. D variantında da barium sulfat çöküntüdür. B variantında su alınır, zəif dissosiasiya edən maddə. Y variantında hər ikisində məhlulda qalan maddə olur. Yəni ki, həll olan. Yəni ki, alüminium xlorid də həll olandı. Nitrat turşusu da daha turşudur. Suda yaxşı həll olur. Bu da ki, Y variantına uyğun gəlir 155-ci sualda ki, bunlar yəni çöküntü əmələ gətirmirlər. 156-cı sualda siz də buna oxşar, yəni ki, xassələri 156-cı da tapa bilərsiniz. Yəni, bir daha onun üçün vaxt itirmək istəmirəm. 157-ci suala keçirəm. 157-ci sualda deyir, ammonium və SO4 ionlarını hansı maddənin suda məhlul ilə təyin etmək olar? Burada barium hidroksid götürərdim. Səbəb? Çünki barium hidroksid ionları ammonium ionlarının OH ionları NH üçün ayrılması, yəni ki, ammoniak ionin ayrılması OH ionları və barium sulfatın da çökməsi burada artıq ammoniakın iyinin əmələ gəlməsi, ammoniak iyinin əmələ gəlməsi, vaxt çöküntünün alınması göstərəcəkdir ki, yəni bu ionlar artıq bu suda təyin olundu. Yəni ki, SO4 ionu var imiş, ammonium ionu var imiş ki, ammoniak iyi ayrılır. Bariumun da SO4-dən çöküntü verdiyini bilirik və məhlulda SO4 ionlarının sulfat turşusu qalığı ionlarının olduğunu bilə bilərik. 157-ci sualda. Bu da ki, B variantına uyğun gəlir. 158-ci sual. Burada deyir ki, yəni yuxarıdakının tam əksidir. Ammoniak və SO4 ionları 158A variantı. 159-cu suala baxıram. Hansı duzun suda məhlulun elektroli zamanı turşu alınır? Turşu alınması üçün zəif metal, misal üçün mis kimi, mis, SO4. Misal üçün oksigenli turşu olarsa. Burada mis sulfatın elektrolizi zamanı artıq mis ionları hidrogen ionlardan, yəni bunun elektrolizini yazaq. Amma ki, tapmaq istədikdə burada nəyə diqqət etməliyik? Zəif metal oksigenli turşuya diqqət etməliyik ki, mühitdə turşu o zaman qalar. Yəni ki, oksigenli turşu olduqda bu duzun suda məhlulun elektrolizi zamanı mühit mis H2SO4 plus oksigen qazı ayrılacaq. Yəni mühitdə sulfat turşusu qalacaqdır. 159-cu sual A variantına uyğun gəlir. 160-cı sual. 160. Hansı duzun suda məhlulun elektroliz zamanı turşu alınır? Turşu alınan, yenə bayaq qeyd etdiyim kimi, zəif əsas. Bu da 160-da D variantıdır. Birbaşa cavabını yazıram. Özünüz fikirləşib biraz, yəni ki, yuxarıdakının uyğun gəldiyini biraz fikirləşib tapa bilərsiniz. 161-ci suala baxıram.
161-ci sualda deyir ki, hansı sıradakı bütün duzlar suda məhlulun elektrolizi nəticəsində A notu yalnız oksigen ayrılır. Bu oksigenli turşuların duzları olmalıdır. Bu da ki, yalnız və yalnız Y variantında görürük. 161 Y variantında bütün turşuları görürük ki, oksigenli turşu qalıqlarıdır. Amma bir dənə də oksigensiz turşu var, flordur. Onu görəndə çaşmır. Yəni ki, hər hansı bir flor, misal üçün deyək ki, natrium flor elektroliz zamanı oksigen ayrılacaqdır. Oksigensiz turşulardan yalnız flor. Ondan qalan bütün oksigenli turşulara aid, oksigensiz turşularda oksigen ayrılmaz. Turşu qalığı reduksiya olunacaqdır. 162-ci suala baxaq. 162-də deyir, hansı sıradakı bütün duzlar suda məhlulun elektrolizi nəticəsində katodda yalnız hidrogen ayrılır. Katodda hidrogenin ayrılması aktiv metalların olan sıranı seçmək lazımdır. Aktiv metallar olan sıra burada D variantında görürük. Natrium, kalium, kalsium, yəni bu ionlar artıq aktiv metallara aiddir. Ki aktiv metallar olan hissədə bunlar nə olar? Hidrogeni qabağa verərlər. Yəni özləri əvvəlcədən hidrogeni verərlər ki, o elektron verməyə getsin. 163-cü sual. 163-cü sualda nədir? Hansı reaksiyanın qısa ion tənliyi HOH plus H2O ifadə olunur? Ki burada əsas suda həll olmayan, suda həll olan olsun, turşu da suda həll olan olsun. Bu da ki, kalium OH plus H2SO4-də bunu görərik. Misal üçün, burada əmələ gələcək kalium 2SO4 plus su. Su zəif dissosiasiya edən maddədir. Əmsallaşdırdıqda 2 düşdü bura, 2 də suyun qabağına bərabərləşdi. 2 kalium müsbət ionu plus 2 OH mənfi ionu alınır 2H müsbət plus SO4 mənfi 2. Oradan da 2 kalium müsbət plus SO4 mənfi 2 plus su yerində qalır. Dissosiasiya etməz. Oxşar ionlar ixtisar getdi, kaliumlar ixtisar getdi. Üzr istəyirəm, SO4. Burada OH ionundan OH ionlarının qaldığını görürük 163-cü sualda. Bu da ki, Y variantına uyğun gəlir 163-də. 164-cü suala baxaq. Hansı reaksiyanın qısa ion tənliyi? Yuxarıda qeyd etdiyimiz kimi, bu da B variantına uyğun gələcəkdir. Yəni ki, suda həll olan, yəni orada baxdığımız kimi əsasların heç biri suda həll olmur. Alüminium hidroksidli suda həll olmur, dəmir 2 hidroksidli suda həll olmur, mis 2 hidroksidli suda həll olmur, sink hidroksidli suda həll olmur. Yalnız və yalnız natrium OH həll olur. Plus H xlorla reaksiya daxil olduğu zaman bu ionlara natrium müsbət OH mənfi ionlarına parçalanacaqdır. Burada suda həll olmayanları seçməməyimizdə məqsəd ona görədir ki, yəni götürməməkdə məqsəd odur ki, bunlar ionlara parçalanmır və OH ionları əmələ gətirməz. Onun üçün də onları götürə bilmərik. Yəni, alüminium hidroksid, alüminium müsbət 3 OH mənfi ionlarına parçalana bilməz. Çünki bu çöküntüdür. Ona görə də B variantına uyğun gələcəkdir. 165-ci sual. 165-dədir. Hansı reaksiyanın tam ion tənliyi doğrudur? Burada bir-bir reaksiyaların tam ion tənliyini yazıb baş ağrıtmaq lazımdır. Sadəcə burada bir şeyə diqqət etmək lazımdır, hörmətli izləyicilər. Hansı maddə əgər ionlara parçalanırsa, o maddələri ionlara parçalayıb parçalamamaqlarına diqqət etmək lazımdır. Məsəl üçün, elə maddələr var ki, bilirik ki, məsəl üçün, suda həll olanlar ionlara parçalanır. Yəni, dissosiasiya edir də, hə? Məsəl üçün, A variantında məsəl üçün, alınan maddəyə baxsa, görür alüminium sulfat. Bu ionlara ən azından bilirik ki, dissosiasiya edir, amma burada tam yazıblar. Ona görə də bunu götürmərik. Çünki ionların yazmalıydı bunun. B variantında görürük ki, kalsium metasilikat suda həll olmur. Yəni ki, bu ionlara parçalana bilməz. B variantında kalium metasilikatı ionlara parçalayıblar. C variantında isə sink hidroksidi parçalayıblar ionlara. Yəni, alınan məhsullarda ki var, reagentlər yox. Alınan məhsullarda görürük ki, sink hidroksid ionlara parçalanmamalıydı. Çünki sink hidroksid qeyd etdik ki, hidrolizə uğramır. Daha doğrusu, dissosiasiya etmir. Çünki suda həll olmur, amma burada ionlara parçalanıb.
D variantına baxırıq. D variantında hər şey yeri yerindədir. Natrium metasilikat suda həll olan duzdur. Natriumun bütün duzları, kaliumun bütün duzları suda həll olurdu. Burada hətta natrium silikata, metasilikata həll olan şüşə də deyirlər. Natrium müsbət və silisium OH ionlara parçalana bilər. H müsbət NO3 ionu, nitrat turşusu parçalana bilər. Natrium nitrat parçalana bilər. Amma metasilikat turşusu özü suda həll olmadığına görə ionlara parçalanmır. Ona görə D variantını götürərik. Y variantında isə maqneziyum karbonat ionlara parçalana bilməz. Səbəb, natrium sulfatı parçalamalı idilər əksinə. Amma burada tərsəsini eləyiblər. Maqneziyum karbonatı parçalayıblar, natrium sulfatı saxlayıblar. Primitivdir. Ona görə 150-165-də D variantı daha dolğun cavabdır. 166-da bu qayda ilə tapırıq, hörmətli izləyicilər. Yəni A variantında dəmir 3 hidroksidi görürsünüz ki, ionlara parçalayıb, ixtiyarları yoxdur belə bir şey etməyənlərə. Sonra B variantında kalium nitratı ionlara parçalayıblar. Bunu etməklərə daha doğrusu barium üzr istəyirəm. Bir dəqiqə. Bu B variantı 166-da doğrudur. 166 doğru variantdır. Çünki plyumbium klorid söküntüdür. Hər şey yeri yerindədir. C variantında burada görürük ki barium hidroksidi ionlara parçalamalı idilər, parçalamayıblar. D variantında kalsium karbonatı parçalamamalı idilər, parçalayıblar. Ondan sonra Y variantında da həmçinin argentum ortofosfatı parçalamamalı idilər, parçalayıblar. Bu da ki 166-cı sual B variantına uyğun gələcək. 106. Əgər bu suallarla bağlı müraciətiniz olarsa YouTube-dakı videomuzda, yəni bu videomuzun yorumlarında bizə yaza bilərsiniz. Amma çox primitiv məsələlərdir. Ona görə də dərhal belə çox gedəmədən, yəni ki, birbaşa baxıb keçirik. 167. Hansı duzun hidrolizində qısa ion tənliyi X2 müsbət plus HOH, XOH plus H müsbət sxemi ilə ifadə olunur. HOH varsa demək, bu maddə birbaşa su ilə. X müsbət ionu hansı iondursa su ilə reaksiya daxil olub. XOH əmələ gətirib. Plusdakı H müsbət mühitin turşu olduğunu göstərir. Turş mühitdəki zəif əsas qüvvətli turşunun demək, hidroliz etdiyini göstərir. Zəif əsas H müsbət ionlarına burada baxmalıyıq. 167 qoy yazaq bunu. Burada deyir ki, X2 müsbət plus HOH alınıb XOH müsbət plus H müsbət. Hörmətli izləyicilər, ən çox diqqət edilə biləcək məsələ burada hidrolizdə bu hissədir. Yəni ki, mühiti yaradan H müsbət ionlarıdır. Görürəm ki, mühit turşdur. Mühitin turş olmağı bunu göstərir ki, turş mühit. Bu, zəif əsas qüvvətli turşudan əmələ gələn duzdur. Zəif əsas qüvvətli turşudan əmələ gələn duz burada A variantında mis nitratdır. Ki, bunun mühiti nə olacaqdır? Turş mühit olacaqdır. 167 A variantına uyğun gəlir. 168-ci suala baxaq. 168-də nə qeyd olunur? Yenə həmin şeydir. 168-i özünüz etməyə çalışın. 169-a keçirəm. Çünki mühit burada göstərilib. 169-da reaksiya hansı maddən suda məhlənin elektrolizini ifadə edir? Burada gördüyümüz kimi 169-da suyun parçalanması reaksiyasıdır. Suyun parçalanması da o zaman baş verir ki, aktiv metal olsun, aktiv metal, aktiv metal, mən baş hərflərini adətən yazıram, aktiv metal və oksigenli turşu. Aktiv metal olduğu zaman hidrogen reduksiyo, oksigenli turşu olduğu zaman da OH qrupu reduksiyo uğradığına görə oksigen ayrılır. Ona görə də burada aktiv metal oksigenli turşu olan bir duzu seçmək lazımdır. Bu da ki, kalsium NO3. 2. Kalsium nitrata uyğun gələcəkdir. Kalsium aktiv metal NO3-dəki oksigenli turşu olduğuna görə mühitdə oksigen ayrılacaqdır. Bu da 169-da B variantına uyğun gəlir. 170 oxşar tiplidir. Eynən həmin sualdır. Oksigenli turşu aktiv metalı seçməlisiniz burada 170-ci sualda. Bu da ki, C variantına uyğun gələcəkdir 170-ci sualda. Bu videomuzda bu qədər hörmətli izləyicilər. İnşallah gün ərzində 200-ə qədər olan sualları yerləşdirməyə çalışacağım. Allahın izni ilə bu həftə çalışacağım ki, bu mövzular üzrə olan suallarımızı bitirək. Kimin nə sualı varsa müraciət eləyə bilər bizə YouTube-dan.
İzlədiyiniz için her birinize teşekkür ederim. Allah her birinizi bu elimde müvaffaq eləsin, daha kamil eləsin. Bizim de dilimizi o kadar asanlaşdırsın ki, kalbimizi genişlendirsin ki, bizi daha rahat başa düşə biləsiniz və daha asan kavrayasınız. İnşallah, inşallah Allah'ın izniyle. Allah müvaffaq etsin bir daha. Allah'a emanet olun. İzlədiyiniz için her birinize teşekkür ederim. Bu arada mənə dəstək olmaq üçün kanalıma abunə olmağı unutmayın. Allah'a emanet olun.